Keçəçi rəssam Rauf İsmailov bugün günorta saatlarında vəfat edib. Biqaz xəbər verir ki, bu barədə APA'ya Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin mətbuat katibi Şahanə Müşfiq məlumat verib. O, Rauf İsmailovun koronavirusa yoluxduğunu martın 6-sından komada olduğunu deyib. Qeyd edək ki, Rauf İsmailov 1957-ci ildə Mingəçevir şəhərində anadan olub. 1974-1976-cı illərdə Əzim Əzimzadə adına Bakı Rəssamlıq Məktəbində, 1980-1986-cı illərdə Muqinə adına Sankt-Peterburq Rəssamlıq İnstitutunun hazırlıq şöbəsində 1986-1991-ci illərdə Azərbaycan Dövlət İncəsənət Universitetinin Rəssamlıq Fakültəsində təhsil alıb. Keçədən hazırlanan yüzlərlə əsərin müəllifi olan Rauf İsmailov Ana Məhəbbəti, Hünər Meydanı, Fəryad, Gəl Rəqs Edək, Gecə Görüntüləri, Qurtuluş, Məhəbbət Sorağında, Tənha Ağac və s. əsərlərin müəllifidir. 2002-ci ildə Humay Milli Mükafatına, 2005-ci ildə Azərbaycan Rəssamlar İttifaqının təsis etdiyi Sultan Məhəmməd adına xüsusi mükafata, 2005-2006-cı illərdə İran İslam Respublikasının, 2006-cı ildə Alman səfirliklərinin xüsusi diplomatlarına layiq görülüb. 2006-cı ildə Bakı şəhərində Həyatın Bir Anı, 2009-cu ildə Ulu Sənət, 2010-cu ildə Ulu Xalq Ulu Sənət adlı fərdi sərgiləri təşkil olunub. Allah rəhmət eləsin.